İndi isə təfərrüatı ilə Prezident İlham Əliyev və Birinci Xanım Mehriban Əliyeva Bakıda Botanika İnstitutunun yeni inşa olunan binasının açılışında iştirak edib və nəbatiyyat bağında görülən işlərlə tanış olublar. Məlumat verilib ki, 45 hektardan artıq ərazini əhatə edən bağda 247 növ ağac və 162 növ kol bitkisi qorunur. Yenidən qurma zamanı Botanika İnstitutu üçün burada yeni bina tikilib. 5 mərtəbədən ibarət olan yeni binanın birinci mərtəbəsi laboratoriya sektorlarından ibarətdir. İkinci mərtəbəsində 80 nəfərlik akt zalı, 3 laboratoriya, müdafiə şurası, Botanika İnstitutunun elmi şurasının katibliyi, mühasibatlıq yerləşir. Üçüncü mərtəbədə isə geobotanika, ictimaiyyətlə əlaqələr, eksperimental botanika və beynəlxalq əlaqələr şöbələri fəaliyyət göstərəcək. Ali bitkilər sistematikası və herbari fondu 4-cü mərtəbədə yerləşir. Herbari fondunda Azərbaycanla yanaşı digər ölkələrin 600 minə yaxın flora növü qorunur. Mərkəzi nəbatiyyat bağının aypara şəkilli inzibati binası da əsaslı təmir edilib. Bağın ərazisində tikintisi davam etdirilən müasir tipli oranjereya da baxış keçirilib. Oranjereya müasir tipli isitmə, soyutma və nəmləndirmə avadanlıqları ilə təchiz olunacaq. Üzərindəki şüşə sisteminin 40 ədədi avtomatik açılaraq mövsümə uyğun havalandırmanı təmin edəcək.